Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tacikistan'da 6,8 bal magnetutada zəlzələ qeydə alınıb. Oxu24.com TASS-a istinadən xəbər verir ki, bu barədə Avropa Aralıq Dənizi Seysmoloji Mərkəzi məlumat yayıb. Məlumata görə yeraltı təkanların episentri 10,8 min nəfərin yaşadığı Murqab qəsəbəsindən 63 kilometr qərbdə zəlzələ ocağı 77 kilometr dərinlikdə yerləşirdi. Dağıntı və ya təlafət barədə məlumat verilmir. Daha əvvəl zəlzələnin 7,1 magnitutada baş verdiyi bildirilib.